Karantin rejimini pozarak Ağustos'un 18'inde Novxanı'da kızına toy eden Amiya Prezidenti Akademik Ramiz Mehdiyevin kürəkəni, sabiq deputat İlham Əliyev ve qudası Rövşən Mustafayev Abşeron rayon məhkəməsində hakim karşısına çıxıb. Telegraf.com haber verir ki, məhkəmənin hökmü ilə Ramiz Mehdiyevin kürəkəni sabiq deputat İlham Əliyev 15 sutka müddətinə inzibati qaydada həbs edilib. Eks deputatın qudası Rövşən Mustafayev toy məclisində 20-25 nəfərin iştirak etdiyini söyləyib. Stat. Kiçik məclis idi və qaydalara uyğun şəkildə açıq havada təşkil olunmuşdu. İştirak edənlər arasında 4 nəfər ailə üzvü və yaxın dostlar vardı. Rövşən Mustafayev də İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə 15 sutqa həbs olunub. Bu hadisə bir daha göstərdi ki, Azərbaycanda hamı qanun qarşısında bərabərdir. Heç kim qanundan üstün ola bilməz. Vəzifəsindən və statusundan asılı olmayaraq, qanunu pozan hər bir şəxs məsuliyyətə cəlb olunur və olunacaqdır. Bu qanunun tələbi və Azərbaycan Prezidentinin ali iradəsidir.